Məlum olub ki, Marinulidə sorğuda iştirak edən əhalinin əksəriyyəti 26 oktyabr seçkilərində, parlament seçkilərində hansı yeniliklər ilə qarşılaşacaqlarını bilmirlər. Arabi normal sula. Dedi, sən onun nə bitmi bir qəbdi informasiya. Arabi, seçkilər, arabi, arabi, rəqabət. Cinaslar götürəm. Aynı vaqit hər var informirə bol. Gürcü dilli, eləcə də qeyri-gürcü dilli əhalidə seçki ilə bağlı yeniliklər haqqında məlumatsızlıq gördük. Müsahiblər majoritar qaydada parlamentə düşməyin ləğv olunduğunu ilk dəfə bizdən eşitdilər. Partiyaların 5%-li keçidi aşmalı olduğunu və ola bilsin elektron formatda səs verilən məntəqədə səs verə biləcəklərini də yenə bizdən öyrəndilər. Seçkilərlə keçiriləcəkdir, mən bilirəm ki, onu keçiriləcəkdir. İndi burası qərarları özləri verirlər, nə qərar çıxacaq, nə çıxmayacaqdır. Əgər onlar, yəni ki, nəyə uyğundur, devlət ona da gedəcəkdir. Ya bir elektron formada keçiriləcək, yəni əvvəllər kağızda səs verilirdi, indi elektron qaydada keçirilir. Bu haqda məlumatınız var? Laf, yox, yox idi, indi oldu. Laf yaxşı. Elektron formada da laf yaxşıdır ki, mən ona görə devlətin o kağızla olanda saxta olurdu, çoxdur. Götürürdülər, mənim özüm də olmuşum burada. Buradan götürürdülər, o gəlirdi, buraya gəl, buradan qohumunu buraya götürür. Elektronunda da bu şey elektrondur. Getdin bu şey, sən görür, səsini özün verirsən, çıxır da gedirsən. Səsəmiz adı üçün var, imdəni arvitsid. Albatı ilk üçün növbək maribəni çıxır, bir qarqa deyilir. Gər informasiya məqəcədət bilmə məmə? Ara, gər ara, belə məqəcədə bilər arası. Məqəm, içi qroy ar iqnəbə isə. Majoritar ulicəsi təqər iqnəbə də proporsiyulu iqnəbə, amma zə qalqt informasiya? Ara, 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 içi qər ara, bin ara, belə qalqat, cinaslar götürəm. Bu qabıqlar da var idi, şey də vardı, seçkilərdə majarlar, bir də partiyeli spesiyalar. İndi majarlar olmayacaq da. Bəli. Bu partiyanın özü bilir, zihnə var ki orada. Sorğuda iştirak edənlərin əksəriyyəti bildirir ki, seçki yenilikləri haqqında məlumat almağa hazırdırlar, ancaq bilmirlər məlumatı kim verməlidir. Bununla güman edə bilərik ki, seçkilərə qeydiyyatdan keçmiş partiya nümayəndələri əhali ilə fəal olaraq görüşmürlər. Dediniz, yaman növbət məmçəmdən qazatıb sabit etxabdi da, o pro qəbər qəvordi, xomartarlı ya. Aqaq tam istorulli, xor o qəyəm. Dediniz, yaman növbət, dediniz. Amma şimə fikrov qaqalbəbiz variyyatı nəqləbi mədəyik vəs. Elektronuşi, xo? Xo, mi asəm qoniya, maqram. Rabici, tav zəvi zələr əli. O elə pəs məyinç məmə zəqləbə. Dəyik, oz haud siləblad informirə qoli xalxi. Tura arıs es, zogs ayıbın tarıtsız, zahan uçukonuya da eşini emzgavsi irağat sevbis. Üst orada riknebiyen informira boli, şəsədiləbəli ərçənəbzi ərtəqəm bozxatıdır. Sakinlər 90 gün ərzində onların səsinin yeniliklər axınında itməməsini müəyyən etməyi çatdırmalı, həmçinin ölkənin idarə etməsinin növbəti 4 il ərzində kimə etibar edəcəklərinə qərar verməlidirlər.